Salam dostlar. Cəbrayılın mərkəzdən sizi salamlayıram. Allah hamınıza qismət eləsin, gəlib görəsiniz. 1 may günü yadınızdadır hamının. Yəni o 1 mayda biz buradan paraddan keçirdik. Baba, bura icra hakimiyyətinin binasıdır. Keçmiş icra hakimiyyəti, yəni o vaxtı, yox indiki icra hakimiyyəti, o vaxtı bilməm, katiflik deyirlər, nə deyirlər, yadından çıxır. Baba, o binanın yeridir. Bax, buradan gəlirdik. Buradan biz paraddan keçirdik. Bu arxada da Leylin heykəli olmaq idi. İndi yadından çıxır. Bəlkə də biz hələ Leylin heykəliyik. Orada Xan Çınarın yeridir. İndi bölgəsindən balaca böyüyüb. Burada Cəbrayılın yeni təməli burada qoyulub. İnşallah xeyir uğur olsun. Burada binalar tikiləcək inşallah. Gözəl bir gündür. Cəbrayılımızın mərkəzində. Yasəmənlər də açıb. Çox gözəllik var burada. Heyf. Heyf mənim bu gözəl rayonumu belə dağıdıblar bu şərəfsizlər. Heyf. Allah sizə can sağlığı versin. İnşallah gəlib görərsiniz. Bax, evlər bir dənə ev salamat deyil. Bu vəhşilikdir, vandallıqdır həqiqətən. Sağ olun. Cəbrayılda görüşərik.